Hörmətli Avtosatış 555 səhifəsinin izləyiciləri, bu gün sizin üçün 2018 1.5 mühərrik Ford Fusion çıxartmışam satışa. Gecə ilə çıxıb satışa, maşın təcili satılır. Maşının sahibi yağ satır deyə maşının hər kilometr 2 kilom 2000 kilometrajında maşının yağını dəyişir. Yağ talonunda var. 95 ilə sürülmüş Fusion'dur. 1.5 EcoBoost'dur. Salon səliqəli. Spoiler var. Maşın qəşəng vəziyyətdədir, yığılmış vəziyyətdədir. Qiymət ən son nədir bizim müştərilərimiz üçün? Korobkanın yağını da dəyişib. Ən son nədir qiymət? Ya, o birisi desin. Nə qədərdir maşının qiyməti ən son? Maşının qiymətini deyim bir dənə. Ən son bizim müştərilərimiz üçün. Ən son. De görək, ən ürəkli qiymət. 16 mindən çıxıb uşaqlar satışa. 15.300-ə düşmüşlər. Nə qədər? 15.200. Son qiymət 15.200. Real alıcı olsa, saçda 200 də öldürmək olar.